Azərbaycanda siyasi proseslər küçələrdə həll edilməməlidir. Azərbaycan hakimiyyəti insanların küçəyə qorxu ehtimalından qorxuya düşüb, xoflanıb, dəyişikliklərə getməməlidir, himn oxumamalıdır, rayonlara çıxmamalıdır, insanlarla əl tutub görüşməməlidir, əvvəldən bu edilməlidir, normalda bu edilməlidir. Azərbaycan Respublikasına rəhbəri ilə şəxslər bilməlidir ki, dünən nə qədər saymadıqları, hesaba almadıqları insanların çiyinlərində oturublar hakimiyyətə. Bu dövlət, bu dövlətin zənginlikləri, bu dövlətin torpağının altı və üstü, orada olan təbii neymətlər, sərvətlər Azərbaycan xalqının, onların bəyənmədiyi insanların varidatıdır. Onların mülkü malıdır. Onları talaya bilərsən, mənimsəyə bilərsən, oğruya bilərsən, daşıya bilərsən, başqalarına rüşvət verə bilərsən. Amma günlərin bir günü bunun hesabı soruşulacaq. Hesabatda olmalıdır hakimiyyət. Prezident bu məsələdə nümunə göstərməlidir. Nümunə göstərməlidir şəffaflıq fəaliyyəti ilə. Özünün gəlirləri ilə, özünün məsrəfləri ilə nümunə olmalıdır Azərbaycan vətəndaşlarının. Mən prezidentdən gözləyirəm birinci addımı. Gəlirlər haqqında deklarasiya imzalamalıdır. Məsələlər haqqında deklarasiyanın həyata keçməsi üçün addımlar atmalıdır. Bu, biz bunun Azərbaycan xalqı kimi şahidi olacaq ki, Azərbaycan xalqı öz taleyini, o cümlədən hakimiyyət məsələsini, o cümlədən parlament məsələsini, sosial həyat məsələsini, humanitar problemlərinin həllini öz əlinə götürəcək. Mən buna əminəm. Bunun üçün Azərbaycan xalqını bugünkü tamaşaçılarımızın timsalında mübarizəyi səsləyirəm, mübariz olmaq lazımdır. Siz gördünüz ki, sizin qələbəniz, sizin meydanlara çıxmanız, sizin sosial şəbəkələrdə fəallıq göstərməniz, sizin iradə nümayiş etdirməniz, sizin qorxmadığınızı göstərməniz bu hakimiyyəti Azərbaycan xalqı ilə bu günləri hesablaşmağa məcbur etdi. Mən sizə əmin edirəm ki, bir qədər də fəal olarsınızsa, bir qədər də bu hakimiyyətə haqqınızı müdafiə etməyinizi nümayiş etdirərsinizsə, maaşlarınız da qalxacaq, evlər də veriləcək, bu hakimiyyətin oğurluğu da dayandırılacaq. Mən sizə əmin edirəm. Sadəcə olaraq insanlarımızın fəal olması, bu hakimiyyətdən qorxmaması, bu hakimiyyət qarşısında haqlı olmasını duyması və Allah qarşısında hesabatda olmasını dərk etməsindən keçir.